Nəinki Avropadan, ermənilər heç Rusiyadan da dəstək ala bilməyəcəklər. Niyə? Çünki haylar ikili siyasətə o qədər arid olublar ki, Ermənistanla Rusiyanı birləşdirən körpüləri belə bir-bir yandırırlar. İş o yerə çatıb ki, Ermənistan Rusiya səfirini Xarici İşlər Nazirliyinə çağırıb, ona sülh məramlarının fəaliyyəti barədə narazılıq bildirir. Armeniya nedavun dəstəyim, rəsistik müradlıq üçün iştirakçı. Qaq vəyə avistinci ilə dəstəyə, anı prosta иногда даже контролировали размещение флага. Как вы объясните, господин Бабков? Rusiya tərəfi isə öz növbəsində delimitasiya prosesinin kiminsə deyil, məhz Ermənistanın ucbatından getmədiyini açıq qeyd edir. Ha belə, Ermənistan özünü üç tərəfli formatlarda işləməkdən kənara çəkməməlidir kimi xəbərdarlıq mesajları verir. Yəni, rəsmi Kreml hayları başa salır ki, Qarabağ məsələsində Rusiya faktorundan, yaxud sülh məramların xidmətindən imtina hayların 25 minlik qanunsuz erməni hərbi bandasının sonunu gətirəcək.